9 may qələbə günü Sovet Respublikalar xalqlarının Böyük Vətən müharibəsində Alman faşizmi üzərində şanlı qələbəsinin tarixidir. Bu dəhşətli və qanlı müharibə 5 il davam etmişdir. Evlər, şəhərlər, kəndlər alov içində idilər. Yüzlərlə insan zor gücünə, Almaniyada ağır işlərdə çalışmağa sürüklənmişdilər. Bu müharibədə keçmiş Sovet Respublikalarında yaşamış bütün xalqların nümayəndələri var gücləri ilə iştirak etmişlər. Minlərlə Azərbaycanlı bu müharibədə həlak olmuşdur. Canlarını vətənə qurban vermişdilər. İsrafil Məmmədov, Həzi Aslanov, Mehdi Hüseynzadə və başqaları. Hər il 9 may tarixində keçmiş Sovet ölkələrində insanlar küçələrə, meydanlara axışır, xatirə abidələrinə əkillər qoyur, ölənlərin xatirəsini yad edirlər. SSR qəhrəmanı Həzi Aslanov məşhur Stalingrad vuruşmasında xüsusi qəhrəmanlıq göstərmişdir. Eyni zamanda Baltikyana, Belarusiya və s. yerlərdə gedən döyüşlərdə qəhrəmancasına iştirak etmişdir. O döyüşləri böyük istedadla idarə etmişdir. Bu qəhrəmanlarımız ön cəhbədə öz sücayətlərini göstərmişlər. Müharibənin ağırlı acılı illərində elə bir ailə olmamışdır ki, arxa cəhbədə çalışıb orduya yardım etməsin. Böyük Vətən müharibəsində 600 minə yaxın soydaşımız iştirak etmişdir. Onlardan yalnız yarısı öz evlərinə, eşiklərinə qayıtmışdır. Biz vətən uğrunda canlı qurban verənlərin işıqlı xatirəsi qarşısında baş əyirik. Heç nə və heç kim unudulmur. Uşaqlar üçün dərsliklərdə Böyük Vətən müharibəsi haqqında yetərin qədər məlumat verilsə də, televiziya verilişlərində bu haqda ətraflı söhbətlər aparılsa da, biz kitabxanaçılar da öz növbəmizdə uşaqlara marifləndirici söhbətlər aparırıq. Çünki kitabxanalar bizim sərvətimizdir. Orada oxumağa gözləyən kitablarda hələ çox maraqlı məlumatlar var. Bir kitabxanaçı olaraq yeni nəsildə kitablara maraq yaratmaq mənim borcumdur.